Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Mənsimov anasını doğum günü münasibəti ilə təbrik edib. Mübariz Mənsimov bunu sosial media hesabında paylaşıb. Bu gün anamın doğum günüdür. Bilirəm, sənə çox ağırdır. Bu ömürgün həyat yoldaşın mənim atam yanında olmadan keçirdiyin ilk ad günüdür. Sən doqquz övladı böyük çətinliklə böydən, yuxusuz gecələrində əllərinin qabarı ilə bizi böyüdüb başa çatdıran, hər uğurumuza sevinən, çətin anlarımızda zərif inlə hər birimizə dayaq olan insansan. Sən o qədər böyüksən, o qədər müqəddəssən ki, Allah cənnəti sənin ayaqların altında qılıb. Uca yaradan sənə möhkəm can sağlığı versin. Başımızın üstündən əskik olma, canım anam. İndi bizə həm ata, həm də anasan. Bütün insanlara isə demək istədiyim budur. Ata və ananızın qadrını, sağlamlıqlarında bilin. Onların həyatını gözəl edin. Valideinlər buna layiqdir deyə Mübariz Məsimov təbrik yazıb.